Sevgi Xanım, direktor dindirildi, suallarınızı cavablandırdı. Onun ifadələrindən hansı qənaətə gəldiniz? Çünki o bildirdi ki, əvvəllər özümü qismən təqsirli bilirdim, indi ümumiyyətlə özümü təqsirli bilmirəm. Onun düzdür, hüququdur, amma görsənir ki, adam, yəni orada müşahidə edən, yəqin heç hüquqşünas olmayan jurnalistlər də görməlidir ki, adam sırf özünü müdafiə eləmək üçün ortaya biləcək də mənasız bir fikirlər atır. Çağırılma ilə bağlı, niyə görə tibbi təcili tibbi çağırmama ilə bağlı, bir onu bilir ki, affiq vəziyyətində idim. Amma işin materialları ilə sübut olunur, yəni bu tək şahid ifadələri ilə deyil. İşin içində olunan o zənglərlə bağlı müraciət edir ki, adam uşaq özünü atır, bu adam tez hamını təhkim edir ki, siz gediniz çəkilin siniflərinizə, situasiyanı ələ alır, aparır, kabinet bağlanılır, kabinetdə bu adam təsəvvürünüzə gətirirsə, zəng edir xayirdə bayrama bu iki dəfə. Ona məlumat verir, özdə hamıya veriləndə elə məlumat verir, güya ki, xüsusi bir şey olmuyor. Bundan sonra müraciət edir, Yasamal rayon icra hakimiyyətinin şöbə müdürünə, Qabil bəyə, Qabil müəllimə. Bundan da sonra müraciət edir Bakı Şəhər Təhsil İdarəsinin Nəzərət Şöbəsinin müdürünə. Yəni, affiq vəziyyətində olan adam öz, belə deyək də, subordinasiya ilə bağlı müvafiq vəzifəli şəxslərə müraciət edir, onlara bildirir. Hətta ondan yazılı izahat istənilir. Bu adam oturub yazılı izahat belə yazır ki, nə baş verir. Neçə dəfə zəngin məlumat verir, onların telefonlarını bilir. Amma bir dənə yüzü çığırmağa bu adam belə deyil, affiq vəziyyətində olur. Və bu sadəcə bir, sadə bir təhlükədə qoymaqla deyil. Ləman xanım tibb bacısı konkret özü dedi ki, bu adam mən deyəndə ki, artıq bu vəziyyəti çox ağırdır. Hətta pis nəticə ola bilər, bu adam ona deyir ki, icazə verilir təcrüb tibbi yardıma çağırmağa. Yəni, bu sadəcə, yəni o mənada ki, mən özüm çağırmayayım deyil, digər şəxslərin də çağırmasına icazə verilir.